110 illik Azərbaycan futbolunun 55 yaşlı Nazim Süleymanovu. 55-110'un yarısı olsa da Nazim Süleymanov bütöv Azərbaycan futbolu deməkdir. Hər halda özündən əvvəlki və sonraki dövrdə daxil olmaqla oyunun nəticələri ilə adını bu 110 illik tarixə yazdırıb. Bir əsrdən çox olan bu tarixdə bizim Süleymanov kimi neçə oyuncumuz olub ki? 5-6 nəfər ola ya olmaya. Bizim indi 20-21 yaşlı futbolçularımız heç Həvəskarlar Liqasında düz əməlli oynamır. Süleymanov isə 19 yaşında Neftçi heyətində Moskvada Lujnikidə 70 min azarkeş önündə Spartakla debüt maçına çıxıb. Keçmiş SSR çempionatında Dinamo Kiyev, Şaxtyor, Dinamo Moskva, Ararat, Dinamo Tbilisi, Jalgiris, Dnepr kimi komandalarla oyunlarda Neftçi azarkeşlərinin gol sevinci olub. Rusiya çempionluğunu qazanan yeganə Azərbaycanlıdır. Özü də Oleg Romantsevin Spartakının hegemonluq etdiyi 90-cı illərdə. Vladikavkaz Alanyasında 142 oyunda vurduğu 60 gol Nazim Süleymanovu uzun illər Rusiya çempionatında ən çox gol vuran əcnəbi futbolçular siyasında birinci sırada saxlayıb. Və yalnız Wagner Love, Seydu Dumbiya, Halk kimi dünya ulduzlarının Rusiya çempionatına gəlişindən sonra bu nominasiyadakı liderliyini itirib. Amma yenə də ən yaxşı legionerlər sırasında ilk onluqda qalmaqdadır. Elə bir Azərbaycanlı futbolçu olmayıb ki, xaricdə çıxış edib həm çempion olsun, həm də Çempionlar Liqası kimi mötəbər turnirdə Anfield Road'da Liverpool, Westfalen stadionunda Borussia Dortmund kimi nəhərlərə qarşı oynasın. Yeri gəlmişkən, Çempionlar Liqası turnirində qol vuran ilk Azərbaycanlı futbolçu da məhz Nazim Süleymanovdur. 21 avqust 1996-cı ildə Alanya'nın heyətində oynayarkən Glasgow Rangers'in qapısına penaltidən vurub o qolu. Bundan 10 gün sonra Süleymanov Azərbaycan millisinin heyətində İsveç ilə tarixi oyunun iştirakçılarına olur. Məhz onun başladığı hücumu Vidar Rzayev qolla tamamlayır və milli komandamız tarixində ilk rəsmi qələbəsini qazanır. Milli komandadan söz düşmüşkən, Azərbaycan yığmasının ilk kapitanı və ilk qolunu vuran futbolçu da məhz Süleymanovdur. 1992-ci ilin sentyabrında Gürcistanla keçirilən ilk maçda komandamız 3-6 hesab ilə uduzdu. Süleymanov isə millimizin ilk qolunun müəllifi kimi adını tarixə yazırdı. Təəssüf ki, Alanya'dakı parlaq oyununu obyektiv və subyektiv səbəblərdən milli komandada göstərə bilmədi. 24 oyuna cəmi 5 qol. Onlardan biri də əfsanəvi Georgi Hacının Rumuniyasına vuruldu. Məşqçi kimi yolu Jemçujna Soçi, Xəzər Lənkəran, Azal, Neftçi, Sumqayıt və U19 milli komandasından keçib. Oyuncu kimi öz möhürünü futbol tariximizə vursa da, məşqçi kimi hələ sözünü deməyib. Tezliklə məşqçi işləyəcəyi də inandırıcı görünmür. Çünki futbol tariximizin bu parlaq ismi Affanın baş katibi İlham Məmmədovun qəzəbinə tuş gəlib, qara siyasına düşüb. 1990-cı ildə Ruslan Abdullayevlə Çingiz İsmailova, 1997-də Valeri Qazayevə, 2014-də Sadıq Sadıqova göstərdiyi qüruru bugün İlham Məmmədova göstərir. Ona görə 2015-ci ildə onun 50 illik yubileyini fəxri vətəndaşı olduğu Şimali Osetiya rəhbərliyi keçirdi, bizim AFA rəhbərliyi isə qeyd etmədi. Bu ilki yubiley də federasiya rəhbərliyinin vecinə deyil. Olsun, amma tarixdə onsuz da Nazim Süleymanovla qalacaq. İlham Məmmədov və onun komandasındakı bir çoxları isə tarixin tozlu səhifələrində itbat olacaq. Əvvəlki AFA rəhbərliyinin komandasında olanların bir çoxu kimi. İlkin Fikrətoğlu xüsusi olaraq Sport Info saytı üçün.